Bu gənclərin bu toyuna baxanda öz toyun yadına düşür? Öz toyumdan danışsam ağlayarsan. Niyə? Toyum sayaq olub, yetim olmuşam. Saya nədir? Yəni çalğısız. Qoy açıq deyim də. Dedilər ki, yaman belə sinə dəftərsən, ha. Deyir, arvadı da bir çağıranda, halayanda şeirlə, şeiriyyatla halayırsan. Həmişə haylamışam, ancaq hayır ki, Nə hayıb? 10 ildir dünyasını dəyişib. Allah rəhmət eləsin kişi, Allah rəhmət eləsin. Xalam qızı idi, o da yetim idi, mən də. Vallahi. Elə iki yetim bir damın altında, belə nətər deyim, dərdləşdiniz, bölüşdünüz, oğul uşaq dünyaya gətirdiniz. O məni çox istəyirdi. Atalarda bir misal var, deyir ki, yetiminki yarımır, yarıyanda qarımır. Belə deyirlər. Elə düz deyirsən, elə o mən oldum. Biz əhd eləmişdik, ona görə də evlənmədim. Nətər əhd eləmişdin, yəni nə mənada? O yox, mən. Dedim səndən sonra mən heç vaxt evlənmərəm. Özünə dedin onun? Özünə, qulağı eşitdi. Ölüm ayağında ona elə dedin? Hə. Dedin ki, evlənməyəcəm. Əmizənə. Dedim, qoy rahat olsun ruhu. Bax, indi uşaqların, nəvələrin var da? Bəli, 9 qızım var, 24 nəvəm, 15 nəticəm. Maşallah olsun kişi. Allah gününüz olsun. Qızdır, oğlan yoxdur, hamısı qızdır. 9 qızdır? Hə, hamısı 9 qızdır. Deyirəm ki, o 9 qızın 9-da bir arvadın yerin verməz amma. Yox. Nə qədər yaxşı baxsalar da dədələrinə. Yüzü gəlsə yerin verməz. Arvad daha yaxşı baxırdı elə. Ataların məsəli var, kişinin ilk vaxtı ölüncən özü ölsə yaxşıdır. Bax, atalar deyib, mən deməmişəm ki, Allahın qismətidir də, Allah sizi xoşbəxt eləsin. Sağ ol. Ay dayı, mənə bax, heç olmasa bir arada bərədə bu qızlar, nəvələr səni dilə tutub deyirlərmi ki, indi nənəmiz rəhmətə getdi, Allah yerin behişli eləsin, biz səni evləndirək, arva səndən müğayət olsun, deyirlər. Deyiblər, mən əhdimi pozan adam deyirəm. Hər sahədə əhdimi pozan adam deyirəm. Mənə bax, belə o əhdini pozmamaqla sən indi kimə sadiq qaldın? Arvadına sadiq qaldın, özünə sadiq qaldın, yoxsa balalarına sadiq qaldın? Ailəmə. Hamısına, ümumi. Həm arvada, həm özü də, həm balalara. Mən sadiq adamam, dosta, qohuma, evlada, kənd tanıyır məni. O ürəyindən keçən o misralardan de görüm. Gəlinlə bəyə deyim də. De elə mübarəkdarlığınlarını elə, de. İki qəlbin işığında yol gedən, zülmət gecə dağlar aşağı yorulmaz. Yollarını bürüsə də duman, çən, iki durna uça qoşa yorulmaz. Görürsənmi buludların selini? Duman gəlib, tutdu dağın belini. Əlini ver, ömür dostum əlini. Əl ki əldən, bərk yapışa yorulmaz. Ağac olsan budağında mən varam. Budaq olsan yarpağında mən varam. Sənin ilə yol getməkdən doymaram. İki durna uçar qoşa yorulmaz. Sellər üzün vurar daşa yorulmaz. Ömrü xoşbəxt vurar başa yorulmaz. Gözəl. Allah bunları qoşa qarıtsın. Bir-birindən xeyir görsün. Onlara ülvi məhəbbət, qarşılıqlı hörmət arzulayıram. Bundan gözəl şey yoxdur ailədə. Amma elə bax bu sadiqliyinə görə də belə deyim ki, əllərindən öpürəm ağsaqqal.